Xalqımızın ümummilli lideri Heydər Əliyev misilsiz xidmətlərinə görə hər zaman vətəni, xalqı üçün əziz olaraq qalacaq. Çünki bu böyük insan öz əməlləri ilə hələ sağlığında ikən tarixin yaddaşında əbədləşmiş böyük Azərbaycanlıdır. O Azərbaycan sənnaməsində təkrar olunmaz rəhbər, qüdrətli dövlət başçısı, fədakar insan kimi qalıb. O Azərbaycanı dünyaya tanıdı. Heydər Əliyevin parlaq duhası onu Azərbaycan xalqının ümummilli liderinə, üstəlik dünya siyasətinin nəhənglərindən birinə çevirdi. Mənim həyat amalım yalnız bütün varlığım qədər sevdiyim Azərbaycan xalqına, dövlətçiliyimizə, ölkəmizin iqtisadi, siyasi, mədəni inkişafına xidmət olub deyən Heydər Əliyev bütün dövrlərdə qüdrətli Azərbaycan uğrunda çalışıb. Dahi siyasətçinin xidmətləri sayəsində dövlətçilik, Azərbaycançılıq, dünyəvilik, müasirlik kimi ideyalar cəmiyyətin dünya görüşü sisteminin ayrılmaz hissəsinə çevrilib. Müasir Azərbaycanın mövcudluğunun və inkişafının ideya əsasını təşkil edib. Heydər Əliyev öz fəaliyyəti ilə Azərbaycanda demokratik cəmiyyətə keçid mexanizmini yaradıb. O vətənpərvər cəmiyyət formalaşdırmaq kimi tarixi missiyanın öhdəsindən uğurla gəlib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ulu Öndərin məzarı önünə gül dəstələri qoydular. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ulu Öndərin ömür günü qardaşı, akademik Zərifə Əliyevanın məzarını ziyarət etdilər. Görkəmli dövlət xadimi Əziz Əliyev və görkəmli həkim Tamirlan Əliyevin də məzarları ziyarət edilir. Heydər Əliyev ona görə ümummilli lideri çevrildi ki, onun əxlaqi keyfiyyətləri ilə siyasətçi və mütəfəkkir istedadı birləşdi. Hakimiyyətə qarşı müxalifətdə olmaq olar, amma xalqına, vətəninə, onun yüksək əxlaqi keyfiyyətlərinə qarşı çıxmaq yol verilməzdi deyən Heydər Əliyev dəfələrlə bu fikri öz əməllərində sübut etdirdi. Buna görə də Azərbaycan tarixinin bütün bir dövrü məhz Heydər Əliyevin adı ilə bağlıdır. Bu dövrün əsas məzmunu isə Azərbaycançılıqdır.